Ağıllı kənd konsepsiyasının Azərbaycanda tətbiqi istiqamətində gələcək əməkdaşlığı daha da gücləndirmək üçün işçi qrupunun yaradılması planlaşdırılır. Belə ki, Dünya Bankının dəstəyi ilə Rəqəmsal İnkişaf və Nəqliyyat və Kənd Təsərrüfatı Nazirliyi tərəfindən birgə təşkil olunan şəhərlərin və kənd yerlərinin inkişafına innovativ yanaşma, ağıllı şəhər və kəndlər mövzusunda beynəlxalq konfrans keçirildi. Konfransda işğaldan azad edilmiş və dağıdılmış ərazilərdə Azərbaycan Respublikası hökuməti tərəfindən həyata keçirilən ağıllı kənd pilot layihəsinin eləcə də Azərbaycanın kənd yerlərində ağıllı kəndlərin inkişafı məqsədilə Dünya Bankı tərəfindən aparılan araşdırmaların nəticələri müzakirə edildi. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev çıxışı zamanı 1 ilin 6 ay ərzində 472 min evin finoptik infrastrukturla təmin olunduğunu söylədi. Cənab Prezident tərəfindən qarşımıza qoyulan məqsəd ondan ibarətdir ki, 2024-cü ilin sonuna qədər Azərbaycanda fiproptik şəbəkə ilə təmin edilməmiş hərası bir kənd və yaxud da ev qalmasın. Və ikinci komponent burada həmən dediyim o ağıllı insanın yetişdirilməsi üçün və yaxud da burada həmən o həllərdən bəhrələnəcək və yeni dəyərlər yaradacaq, yeni bizneslər yaradacaq ağıllı vətəndaşların, ağıllı şirkətlərin yetişdirilməsi üçün olan bir belə deyək, cərəyandır. Burada da son il yarım ərzində məqsədimiz ondan ibarət olub ki, Azərbaycan universitetlərinin hər il bazara buraxdığı təxminən 3000 həcmində tələbə var IT ixtisasları üzrə. Biz çalışaq həmən o rəqəmi digər sahələrdə olan, tutaq ki, fizika, riyaziyyat təhsili almış insanları yenidən təlim verməklə o bir o qədər də insan biz bazara buraxmış olaq. Çünki bugünkü hesablamalarımız onu göstərir ki, bazarın tələbləri kifayət qədər böyükdür və bazarda əgər bu və digər mütəxəssisə kifayət qədər yüksək əmək haqqı verilirsə, ehtimal kifayət qədər azdır ki, o gedib öz biznesini açsın, hər hansı bir risk götürsün və sahibkar, yəni startaplar yaradıb işinə başlaya bilsin. Zəngilan rayonunda prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev ağıllı kəndin tikinti işləri üçün 110 hektar ərazinin ayrıldığı və 200 evin tikintisinin nəzərdə tutulduğunu vurguladı. Tikinti işlərində istifadə olunan materiallar evləri daha davamlı etməyə, enerjiyə qənaət etməyə, havanın keyfiyyətinin yaxşılaşdırmağa, həmçinin temperaturu sabitləşdirməyə və səs izolyasiyasında da kömək edir. Bu öz növbəsində kənd ərazisində karbon izinin əhəmiyyətli dərəcədə azalmasına gətirib çıxar. Artıq hamıya məlumdur ki, Böyük Qayıdışın dövlət proqramı çərçivəsində bu ilin iyul ayından başlayaraq keçmiş məcburi köçkünlərin öz doğma ata-baba yurdlarına ağalıya köçürülməsi prosesinə başlanılıb və hal-hazırda Ağalı kəndində 66 ailə 325 nəfər sakin yaşayır və növbəti ayda da daha bir qrup ailənin köçürülməsi planlaşdırılır. Qeyd edək ki, konfrans müxtəlif nazirliklər, dövlət qurumları, özəl sektor və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin panel müzakirələri ilə davam etdirildi.